Axşamınız xeyir, Hacı. Necəsiz? İnformasiya dəqiq informasiyadır. İnformasiya dəqiq informasiyadır. Yaxın dəqiq yaxın qardaş göndərib, Hacı da o da. İnformasiya dostoverni informasiyadır. Ona görə dəqiq, hətta ərəb dilində yazılıb orada, ərəb dilinə tərcümə olunub. Ona görə ehtiyatlı olun. Bəli, belə bir şeylər var. Belə bir şeylər var. Bir biseptoldan başqa da ayrı yeni dərmanlar var. Mən ona görə paylaşım eləyirəm ki, ehtiyatlı olasınız. İndi siz tanıdığınız adamlara da göndərin. Bu məlumat dəqiq məlumatdır. Salamu aleykum canım. Bu parasetam oldu, yahudilər bıraxıb. 5 gün ərzində insan onu içəndə təzə göndəriblər ordon vasitəsilə. Bunu içəndə 5 gün ərzində özü yaxşı hiss edirsən. 5-ci gün insan ölür, heç nədən. İnsan qatın üçündür. Bu yahudilər hazırıb bunu. 500 arxasında 500 yazılanlar, yəni təzə gələnlər. Çox diqqətli olmaq lazımdır ki, tülkünün dişinə keçməyik. Allah Taala özü kömək olsun. Bu dostlarım göndəriblər, mən də tez hər yerə yayıram ki, hamı istifadə edə bilsin bundan. Xəbər verə bilsəz, hamıya xəbər verə bilərsiniz. Allah sizin köməyiniz olsun hamınızın. Bacardığımızı eləyirik. Sağ olun, var olun.